Azərbaycanda İranın casus şəbəkəsi ətrafında həyata keçirilən əməliyyatlar zamanı saxlanılanlardan bir qrup şəxsin adı məlum olub. Müəyyən Telegram kanalı tutulan şəxslərin adlı siyahısını əldə edib. Həmin şəxslər bunlardır: Mehman Fətəliyev, Bəhruz Kərimov, Murad Abdullayev, Vüsal Nadiroğlu, Hacı Nahid Qəhrəmanlı, Kərbəlayı İsmail İsmayilov, Kərbəlayı Elvin, Kərbəlayı Elvin Nəsirov, Kərbəlayı Bəxtiyar Babaşov, Kərbəlayı Hilal Əsədov, Kərbəlayı İlqar, Kərbəlayı Amal İlahiyacı Mansur Vəlişov, Kərbəlayi Nizami, Kərbəlayi Tural Vəliyev, Kərbəlayi Nərman Baxışov, Məddə Samir Salam, Kərbəlayi Tural Həsənli, Kərbəlayi Sakif Ağabalayev, Kərbəlayi Şahin, Kərbəlayi Eldəniz Ağayev, Kərbəlayi Rövşən Cabbarov. Adı çəkilən şəxslərdən bəziləri narkotik vasitələrin qanunsuz dövrəsində ittiham olunurlar.